Əsirlikdən azad olunan əskərlərimiz vətəndə. Bəli, Azərbaycan və Ermənistan arasında iki ölkə sərhədinin Qazax rayonu Balacafərli kəndi istiqamətində saxlanılan hərbçilərin mübadiləsi prosesi həyata keçirilib. Xatırladaq ki, dekabr 7-sində Azərbaycan Prezident Administrasiyası və Ermənistan Baş Nazirinin aparatının birgə yaydığı bəyanata əsasən humanizm prinsipləri rəhbər tutularaq və qarşılıqlı etimad tədbiri kimi Azərbaycan tərəfindən 32 erməni hərbçinin, Ermənistan tərəfindən isə 2 azərbaycanlı hərbçinin azad edilməsi barədə razılıq əldə olunub. Artıq bu dəqiqələrdə Azərbaycan tərəfi 32 nəfər erməni hərbçisini Qazax rayonunda neytral bu əraziyə gətirib. Həmin 32 nəfər erməni hərbçisi arxada gördüyünüz bu avtomobillərdədirlər və onlar Ermənistan tərəfə təhvil veriləcək. Bugün Bakı və İrəvan arasında qarşılıqlı etimad tədbirləri istiqamətində daha bir mühüm addım atılıb. Belə ki, bu ilin aprel ayında Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən azaraq itkin düşən hərbçilərimiz Hüseyn Axundov və Akşin Bəbirov Azərbaycana təhvil verilib. Azərbaycan isə humanizm prinsiplərini rəhbər tutaraq 32 erməni hərbçini Ermənistana təhvil verib. Hal-hazırda əsirlərin mübadiləsi prosesinə start verilib. Biz Azərbaycan-Ermənistan dövlət sərhədinin Qazax rayonu olan ərazisindəyik və bu hissələrdə xahiş eləməziz təqdim elə kadrları ki, avtomobildə siz fikir verirsiniz. O avtomobillərdə bu ilin aprel ayında əsir düşən, əlverişsiz hava şəraitində əsir düşən Azərbaycan hərbiçiləri Hüseyn Axundov və Akşin Bəbirov var və onlar da bir qədər sonra Azərbaycan tərəfinə təhvil veriləcək. Vətənimiz bizi qoymaz ki, biz əsir qala. Biz vətən üçün yaşayanlardanıq. Vətən üçün canını verərik, canını alarıq. Azərbaycan sağ olsun. Biz hər yerdə yaxşı, biz Azərbaycan oğluyuq. Dövlət Təhlükəsizliyi Xidmətinin yaydığı məlumata əsasən Azərbaycan tərəfində saxlanılan erməni hərbçilərinin Beynəlxalq Qızıl Xaç Komitəsi tərəfindən sağlamlıq durumları yoxlanılaraq qənaətbəxş hesab edildikdən sonra müvafiq razılaşmaya əsasən bugün Azərbaycan-Ermənistan sərhədinin Qazax rayonundan keçən hissəsində hərbi qulluqçuların qarşılıqlı şəkildə təhvil verilməsi həyata keçirilib. Bu hissədə isə erməni hərbçilərinin Ermənistan tərəfinə təhvil verilməsi prosesi həyata keçirilir. Onlar 2-2, yəni bu hissədə gözlədikdən sonra qeydiyyata alınaraq avtomobillərə doğru hərəkət edirlər. Məlumata görə təhvil vermə prosesində hər hansı insident baş verməyib. Xatırladaq ki, hərbi əsirlərin mübadiləsi aktının hazırda siyasi və humanizm prinsipləri baxımından çox böyük əhəmiyyəti var. Azərbaycanın 2 hərbçinin qarşılığında Ermənistanın 32 hərbçisini azad etməsi, rəsmi Bakının humanizm prinsiplərinə verdiyi dəyərin göstəricisi olmaqla yanaşı, həm də Prezident İlham Əliyevin vətəndaşlarımıza, hərbçilərimizə verdiyi dəyərin, əsirlikdə olan şəxslərin yaxınlarının hisslərinə şərik olmasının bariz nümunəsidir. Dövlət başçısı bu addımı bir daha sübut etdi ki, o, hər bir Azərbaycanlının prezidentidir. Onu da vurgulayaq ki, Azərbaycan və Ermənistan arasında əldə olunan 7 dekabr razılaşması heç bir ölkənin vasitəçiliyi olmadan baş tutub. Siyasi ekspertlərin fikrincə, iki ölkənin birgə təşəbbüsü ilə əldə olunan bu nailiyyət sülh quruculuğu istiqamətində atılan mühüm addım hesab olunur. Əhməd Məmmədov, Pərvin Muradzadə, Əziz Əzizov, ATV Xəbər.